vaxtınız xeyirli olsun əziz izləyicilərimiz, xoş gördük sizi. Həkim işi komandası olaraq sizin sağlamlığınızı qorumaq üçün ən əsası bu yolda doğru düzgün tibbi maarifləməyiniz üçün yenə də bir-birindən faydalı mövzularla və güvəndiyimiz həkim mütəxəssislərimizlə qarşınızdayıq və qeyd edeyim ki, proqramımız canlı yayımlanır. Bizim mövzularımızla bağlı əgər suallarınız olarsa, həm zəng eləyə bilərsiniz, canlı yayımda həkimimizə, həkimlərimizə suallarınızı verə biləcəksiniz. Həmçində Instagram səhifəmiz aktivdir. Instagram səhifəmizə də mesajla suallarınızı yaza bilərsiniz və proqramımıza keçid almamışdan əvvəl sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Sponsorumuz Predo Uşaq Bezlərdir. Təşəkkürlər Predo Uşaq Bezlərinə. Hər gün olduğu kimi, əziz analarımız, əziz valideynlərimiz, Predo uşaq bezləri haqqında bəzi məlumatları sizin nəzərinizə çatdırmaq istəyirəm ki, tam əminliklə öz körpələrinizdə məhz Predo uşaq bezlərindən istifadə eləyəsiniz. Gördüyünüz bu üst qat, hansı ki körpənin dərisi ilə bilavasitə təmasda olur, patent olunmuş hava keçirən unikal parçadan hazırlanmışdım. Mayeni içəri keçirən, içəridə bloklayan qat isə tam təbii material olan pambıqdan hazırlanmışdır. Mayeni içəridə saxlayan isə super absorbent qatı var ki, bu da sizin körpələrinizi sızmadan maksimum dərəcədə qoruyacaq. Və körpələrinizin gün ərzində rahat, ürəkləri istədiyi qədər hərəkət etmələri üçün gördüyünüz bu yan bantlar olduqca keyfiyyətli, elastik hazırlanmışdır. Çox konfortludur ki, sizin körpələriniz Predo uşaq bezlərində maksimum dərəcədə gün ərzində hərəkət kimi hərəkət eləyə biləcəklər. Tam əminliklə, inanılmaz dərəcədə quru olan, çox keyfiyyətli olan Predo uşaq bezlərindən öz körpələrinizdə istifadə eləməyinizi sizə tövsiyə edirik. Bir daha təşəkkürlər Predo uşaq bezlərinə. Mən artıq mövzumuzu qeyd edeyim, əziz tamaşaçılarımız. Beynin xroniki xəstəliyi olan epilepsiya xəstəliyi haqqında danışacaq. Təəssüflər olsun ki, bəzi insanlar bu qədər maarifləməyə baxmayaraq, yenə də bu xəstəliyi, epilepsiya xəstəliyini bir qüsur olaraq görürlər və ətrafda bir çox insanlardan gizlədirlər ki, bu da sonradan fəsadlar yaranır. Halbuki, adi belə götürək, şəkər xəstəsi kimi, hipertaniya xəstəsi kimi epilepsiya da bir xəstəlikdir və bunu da vaxtında düzgün həkim mütəxəssis tərəfindən, düzgün diaqnoz qoyulduqda, araşdırıldıqda, növündən asılı olaraq təbii ki, tam müalicə etmək, əməliyyat hətta etmək aradan qaldırmaq mümkündür. Bu haqda sizə bütün məlumatlar vermək üçün mən qonağımızı studiyamıza dəvət eləmək istəyirəm. Hacettepə Universiteti Beyin və Sinir Cərrahiyyəsi bölümündən uzmanlıq təhsili almış Beyin və Sinir Cərrahiyyəsi uzmanı, Baku Medical Plaza-da fəaliyyət göstərən hal-hazırda uzman doktor Tural Rəhimli. Buyurun, doktor. Necəsiniz? Xoş gəlmişsiniz. Çox xoşdur sizi studiyamızda görmək. Təşəkkür edirik gəldiyiniz üçün, vaxtınızı bizim tamaşaçılarımıza ayırdığınız üçün və bu aktual mövzuda tamaşaçılarımıza məlumat verəcəksiniz. Amma mən istəyirəm bir məlumat da tamaşaçılarımızın nəzərinə çatdırım ki, yenə də bir daha qeyd edirəm ki, bizim proqramı canlı yayımlanır. 404-31-10 nömrəsə zəng eləyə bilərsiniz. Suallarınızı canlı yayımda Tural doktora verə bilərsiniz, epilepsiya xəstəliyi ilə bağlı və həmçinin həkim alt xətt Instagram səhifəsindən suallarınızı yazıb göndərə bilərsiniz. Siz ümumiyyətlə Azərbaycanda bildiyim qədərilə 4 il fəaliyyət göstərirsiniz. 4 il biraz keçmişdir ki, Azərbaycana dönmüşəm, Azərbaycanda fəaliyyət göstərirəm. Öncə, bayaq qeyd etdiyim kimi, Hacettepə Universitetində təhsil almışsınız, bitirmişsiniz və orada bir müddət çalışmışsınız. Başlayaq mövzumuzla, epilepsiya xəstəliyi əslində nədir, hansı səbəblərdən yaranır? Epilepsi yaranma səbəbləri bir çoxdur. Yaranma səbəblərinə keçməmişdən əvvəl ümumi bir bilgi verim. Epilepsi nevrolojik bir xəstəlikdir. Əksər hallarda xəstənin qeyri-iradi olaraq özünə tabi edə bilməyən bir durumdur. Xəstə istəmsiz hərəkətlər eləyir. İşte bir çox qıc olma dediyimiz hallardır. Bir çox adamlar onu dilin qatlanması olaraq kimi qəbul edirlər toplumda, cəmiyyətimizdə. Yəni, kobudcə demək hamı üçün daha aydın olsun deyə bilərsək, epilepsi bir insanın həyatını ciddi şəkildə məhdudlaşdıran bir xroniki bir xəstəlikdir. Yəni, insanlar çox zaman belə qəbul edirlər ki, epilepsiya xəstəliyi ancaq insan yerə düşməlidir, mütləq qıcı olmalar olmalıdır. Əslində, epilepsiya nədir? Hansı növləri var? Epilepsi hansı növləri var deyəndə ki, epilepsinin əslində bir çox növləri vardır. Yəni, epilepsinin klasifikasiyası səhifələrləndir. Burada bir çox xəstəliklər və sindromlar daxildir. Buna bağlı olaraq da epilepsi özünü bir müxtəlif şəkildə büruzə verə bilər. Yəni, çox sadə, bəsit dildə desək, epilepsi bir insanın donub bir yerə, bir nöqtəyə baxması belə epilepsi sayıla bilər. Yəni, insanın dalması belə. Bəli, və bir insanın yerə yıxılaraq istəmsiz şəkildə özünün yerə çırpması da epilepsi sayıla bilər. Yəni, bu qədər çox geniş spektrumlu olan bir xəstəlikdir.
Çox fərqli növləri vardır və fərqli şəkildə biruzə verir özlərini. Generalizə tonik-klonik deyirik ki, yəni yıxılıb çırpınması, əzəllərin gərginləşməsi, bir yerə dalıb baxması, məsələn, absans, mioklonus, istəmsiz dil hərəkətləri kimi biruzə verə bilər. Bunların əksəriyyəti xəstənin, belə deyək də, xəstəlik xəstəni özünə tabi edir. Yəni, xəstə istəmsiz olaraq bu hərəkətləri etmək məcburiyyətindən qalır. Ortaq nöqtə budur, yəni. Əsas yarama səbəblərini əslində biz ümumi olaraq keçdik. Epilepsiya xəstəlikləri, yenə deyirəm, o sindroma bağlı olaraq, məsələn, fərqli bir şey ola bilər. Altında genetik bir xəstəlik yata bilər, doğuş travması ola bilər, beynin inkişaf qüsuru ola bilər, sonra doğuşdan sonraki həyatında, məsələn, bir qızdırmalı xəstəlik keçirə bilər, o bir ocaq qoya bilər. Yəni, yaranma səbəbləri olduqca genişdir, müxtəlifdir. Buna bağlı olaraq da hər xəstəlik fərqli şəkildə təzahür edir, təbii ki. Siz qızdırmalı uşaqlardan qeyd etdiniz. Bizim əslində analarımız bizə bu suala çox müraciət edirlər. Təbii ki, narahatçılıq keçirdirlər ki, hər bir uşaqda müəyyən temperatura, hərarət müəyyən dərəcəyə qalxdıqda epilepsik tutma ola bilərmi? Buna bir aydınlıq gətirərdiniz. Qızdırmalı, febril konvulsiyon deyirik, yəni qızdırmalı qıcolma növbət dediyimiz hallar əslində bunlar çox da epilepsi olaraq qəbul edilmir. Çünki uşaqların bir çoxlarında yüksək hərarətlə epilepsi ola bilər, qıcolma tutmaları ola bilər. Bu bir neçə dəfə təkrar edə bilər. Bunlar zamanla yaş ötdükcə tamamilə keçir və heç bir iz bıraxmadan, belə deyək də, o insanlar tamamilə normal həyatına qayıda bilir. Bunlara febril konvulsiyon adı deyirlər, yəni qızdırma fonunda baş verən qıcolmalardır. Çox təəssüf ki, bunlar əksər hallarda epilepsi qəbul olunaraq, məsələn, xəstələr qıcolma yəni, yaş keçdikdən sonra artıq böyük yaşlarında belə epilepsi qəbul olunaraq profilaktik dərman müalicəsinə tabi tutulur. Burada yenə deyirəm, yaxşı bir mütəxəssisin müdaxiləsi mütləqdir, şərtdir. Çünki onu biz epilepsi xəstəliyi olaraq qəbul etmirik. Belli bir yaşdan sonra adətən uşaq belə də inkişafı bitirdikdən sonra, 12-13 yaşından sonra, misal üçün, bu qıcolmaları daha da təkrar etmir. Epilepsiya xəstəliyinin diaqnozu, müayinə diaqnostik usalları haqqında yəni, məlumat verərdiniz, nə zaman artıq diaqnoz qoyursunuz dəqiq? Epilepsi, belə deyim də, əslində çox dərin bir mövzudur hər mənada. Mən bir neyricarı olaraq bu işin texniki qismini görürəm, oradan qeyd edeyim də. Bu işin çox böyük əksəriyyəti, böyük bir hissəsi nevropatolog üzərinə düşür. Və bu nevropatolog da epilepsiya ilə məşğul olması gərəkən bir şəxs olması lazımdır. Çünki epileptolog olmasından bütün dünyada belədir. Yəni, bu insan sırf epilepsiya ilə məşğul olan bir insan olmalıdır. Epilepsi çox qəliz bir xəstəlikdir. Bir çox hallarda biz bunu gündəlik həyatımızda rastlaşırıq. Epilepsi xəstələrinin ciddi mənada səbir sahibi olması lazımdır. Çünki bu xəstəliyin diaqnozunun qoyulması, həmişə demişəm, bir həftə ala bilər və bu xəstəliyin diaqnozunun qoyulması aylar, hətta bir il belə ala bilər. Yəni ki, tam nə xəstəlik olması, hansı dərman müalicəsinin verilib, ondan fayda görülüb görülməyəcəyini, bu xəstənin əməliyyata namizəd olub-olmadığını, yəni bütün bu prosedurlər yəni qısa, məsələn, 3-5 günlük bir müdaxilə gərəkdirə bilər və bunun sonucunda yekunlaşa bilər və yaxud, məsələn, bir il qədər vaxt ala bilər, amma hələ də biz yekun bir qərara gəlməyə bilərik. Diaqnostikasında nələr istifadə olunur? Yenə deyirəm, birinci belə deyək də, əsas məqam bu insanların mütləq şəkildə ilk müraciət etməsi gərəkdiyi şəxs nevropatologdur. Nevropatologdan ziyadə epileptologdur, yəni epilepsi ilə məşğul olan bir nevropatolog olmasıdır. Çünki bu insanlar, deyək ki, mən Carhan, mən bu epilepsi əməliyyatlarını eləyirəm, bunların əməliyyat olub-olmadığını qərarlaşdırmaq üçün nevropatolog bunu uzun müddət izləməlidir. Bu dönəm ərzində nevropatolog o xəstəyə bir dərman müalicəsi başlamalıdır. Məsələn, mən cərrahi xəstəliklərdən bəhs edirəm. Onlara, məsələn, ən azından iki dərman başlanılmalıdır. Bu dərmanların təsir etməməsini bir nəticəsini görməlidir. Yekununda, deyək ki, əməliyyat qərarı verdisə, birazdan bəhs eləyəcəyik bizim belə bir konseyimizdən. Bir neçə mütəxəssis oturub bunu multidisiplinər yanaşma, yəni bir neçə fikrin, bir neçə bir məsləyin bir yerdə yekun qərarı ilə əməliyyat qərarı verə bilərik. Əməliyyatdan da bizim danışacaq. Tural doktor, hal-hazırda bizim bir telefon zəngimiz var, qəbul eləyək. Alo. Alo. Nurani xanım, buyurun. Salam xanım. Salam. Həkiminizi də salamlayıram. Xanım, mən həkimə bir sualım var. Mən 6 il olar ki, mənə epilepsiya diaqnozu qoyulub və migren diaqnozu.
6 ildir müalicə götürürəm müxtəlif həkimlərdən, nevroloqlardan, nevropatoloqlardan, amma heç bir nəticəsini görmürəm. Davamlı olaraq depakin içirəm, depakin xrom. Yəni ki, bu müalicəsi varmı, keçici xəstəlikdirmi, keçəcəkmi? O barədə məlumat almaq istəyirdim. Aha, təşəkkürlər sağınıza görə. Çox əziyyət çəkir, xanım. Hər gün demək olar ki, başım ağrıyır, damardan ağrı kəsçiqəm. Aha, təşəkkürlər sağınıza görə. Birinci bu məqama toxunum ki, migren fərqli, epilepsi fərqlidir. Bənzər müayənə metodları olsa da tamamən fərqli bir xəstəlikdir. Epilepsi bir başqa bir xəstəlikdir, migren tam nevrolojik bir xəstəlikdir. Düzü migrenin də son zamanlarda cərrahi müalicəsindən bəhs edilir, amma xanım birincisi, yenə deyirəm, həkimi kimdirsə pis, negatif, pozitiv bir şey demək istəmədən bildirmək istəyirəm ki, ilk öncə müəyyənləşsin, migreni mi var, epilepsi mi var. Varsa hər ikisi, deyək ki, biz epilepsin üzərinə gedirik. Epilepsi varsa, depakin başlayıblar, hansı tip epilepsidir, yəni adına qoyulub, məsələn, altda bir problem varmı, orqanik və yaxud orqanik olmayan bir problem varmı, yoxmu? Depakini 6 ildə içir də, 6 ildir içməsinə baxmayaraq, qıc olması varmı, yoxmu? Əgər yoxdursa, 6 il, məsələn, heç bir qıc olması yoxdur da, depakini boşuna niyə içir? Yenə deyirəm, bunun çox qısa və lokanik sualı və izahı, cavabı və izahı ola bilməz təbii ki, efirdən. Amma mən sadəcə yönləndirə bilərəm ki, bu işin bir mütəxəssisinə doğru şəkildə müraciət etsin. Çünki 6 illik, ya 6 il ərzində depakindən ciddi fayda etməlidir ki, xəstə bu şəkildə şikayət etməməlidir. Və yaxud əgər qıc olması yoxdursa, boşuna depakini niyə içir? Düzgün həkim mütəxəssis tərəfindən düzgün diaqnoz qoyulmalıdır, ilk öncə araşdırılmalıdır. Yəni, mən o şeydə yönələrdim yəni. Və biz davam edəyəm özümüzə epilepsiya xəstəliyi haqqında. Bir də yenə də bizə müraciət edən, hamilə xanım, hamilə qalmaq istəyən, hamiləliyi planlaşdıran epilepsiya xəstəsi olan xanımlarımız var. Onlara nə məsləhət görürsünüz? Hamiləlik, yəni epilepsi zamanı hamiləlik qadağan mıdır? Deyil. Epilepsi çox belə deyək də, sosial bir xəstəlikdir. Əslində, sosial bir fobidir xəstəlikdən ziyadə. Hamiləliyə keçmədən epilepsi elə bir xəstəlikdir ki, İnsanlar həyatını epilepsiyaya görə düzənləyir. Yəni, bir insan epilepsisi varsa, özəlliklə ağır dərəcələri varsa, normal bir insandır, amma gündə bir neçə dəfə qıc olmalar tutursa, bu insan işindən məhrum olur. Bu insan, məsələn, məsləki bir durumdan məhrum ola bilər. Məsələn, sürücülük kimi bir şey. Artıq bu insan sükan arxasında hər an qıc olma keçirə biləcəyi üçün bu işindən məhrum ola bilər. Cəmiyyət arasında çıxmaqdan ciddi şəkildə qorxular, çünki hər an qıc olma tuta biləcəklər, qorxusu nə yaşayırlar. Bunun kimi də, məsələn, ailə qurmaq qorxuları vardır. Qurdusa, hamilə qalmaq kimi qorxular vardır. Təbii ki, bunun yan təsirləri və negativ tərəfləri ola bilər, istər qıc olma olsun və yaxud istər olmasın. Epileptik analar hamilə qala bilər təbii ki. Buna bir əngəl yoxdur elə bir şey, amma xüsusi yenə deyirəm ki, ciddi şəkildə nəzarətdə qalmalıdır, çünki onların dərman dozası normal bir insan qədər ayarlanmamalıdır. Uşağa ciddi təsirlər, yan təsirlər ola biləcəyi üçün bu problemlər göz önündə olunaraq, belə deyək də, nevropatoloq tərəfindən ən azından təqibdə olmalıdır. Amma hamiləlik kimi bir şey əks göstərişmidir deyil, yəni epilepsi xəstələri ana ola bilir, yəni olur da. Yenə də həkim nəzarəti altında təbii ki olaraq. Biz əməliyyatdan danışacağıq. Əməliyyatda göstərişlər nə zamandır və hansı növləri epilepsiyanın əməliyyatla tamamilə aradan qaldırmaq mümkündür? Epilepsinin kobudca belə deyim, iki cərrahiyyəsinin iki növü var. Biri kuratif dediyimiz tam müalicəvi, biri də ki yardımçı, yəni biz əməliyyat edirik, amma əməliyyatdan qıc olmalar tamamilə keçmir. Ciddi şəkildə azalır, şiddəti azalır, amma tam keçmir. Ən üzgüldürücü cərrahi növlərindən biri təbii ki, bu müalicəvi dediyimiz, kuratif dediyimiz epilepsi cərrahiyyəsidir. Bunların ən çox rast gəlinəndir temporal lob epilepsiyası dediyimiz epilepsi növüdür ki, bu xəstəlik cəmiyyətdə daha çoxdur. Çox olmasa da yaxşı tərəfi odur ki, bunların 90-95%-lik bir uğurlu nəticəsi vardır. Bu xəstələrin hansı əməliyyat olmalıdır? Yenə deyirəm, bir uzun hekayəsi dinlənməlidir. Xəstənin diaqnozu tam mezial, məsələn, mezial temporal skleroz dediyimiz temporalla bir epilepsiyası olduğu aydınlaşdırdıqdan sonra bu xəstələrin
qıc olma məsələn tipinə baxılmalıdır. EEG və MRT-si bəzən PET dediyimiz bir müayinə növü vardır ki, MRT-də ciddi bir şey göstərmir, amma EEG bizə temporal lob dediyimiz gicgah nahiyəsindən qaynaqlanan bir epilepsiya olduğunu göstərir. Azərbaycanda da var belə bir müayinə yöntəmi, PET-CT dediyimiz bir yöntəm var, o da bizə köməyimizə gəlir. Bütün bu yekunları topladıqdan sonra EEG-sidir, xəstənin hekayəsidir, videosuna bəzən baxırıq, qıc olmanın növünə baxırıq. Bunlara bir nevropatolog, bir radioloq, bir beyin cərrahı təbii ki, və gərəkirsə, hətta məsələn, o PET-CT-də oturan bizim nükleer tıpçılarımız belə oturub bərabər müzakirə eləyir ki, bu insan, məsələn, xilası nədir, bu insanın xilası cərrahimidir. Ortaq qərara varıldıqdan sonra, bəli, biz bu əməliyyatdan böyük ehtimal fayda görə biləcəyik dedikdən sonra bu insanı əməliyyata alırıq. Yəni, bütün bunların üst-üstə düşməsi xəstənin də əməliyyatdan fayda görmə ehtimalını, yəni bunların hamısının görülməsinin səbəbi odur ki, biz riskləri minimizə edək. Haradasa xəta buraxma payımızı azaldıq. Çünki bir insan, özəlliklə gicgah tipi qaynaqlanan bir epilepsi növündə, sağ olmadı, girək bir də solu çıxaraq kimi şansı yoxdur yəni. Bəzi xəstələr olur, bizə EEG-sində həm sağı, həm solu göstərir. Biz o insanlar, məsələn, var elə xəstələr, hələ də əməliyyat etmədiyimiz, amma araşdırdığımız xəstələr var. Düzdür, xəstələrin bəziləri səbirsiz yanaşır ki, yəni bunun sonu olacaqmı, öyle. Biz də istəyirik olsun təbii ki, amma bəzən hər şey bu qədər bəsit olmur. Çünki sağı çıxartdın, yox sol tərəfdən qaynaqlanırmış, gəl bir də onu çıxardaq, artıq bu insan şansını itirir, yəni o ikisi də həyatla bağdaşan bir şey deyil. Dolayısıyla bir uzun müddətli, yenə deyəm, bu araşdırmalar bitdikdən sonra az öncə saydığım müayinə metodlarına biz oturub bunu bizim konseydə qərar veririk və bəli bu əməliyyatdan fayda görmə ehtimalı yüksək olan bir xəstə qrupuna daxildir deyib əməliyyatı alırıq. Mən bir daha tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, bugünkü mövzumuz epilepsiya xəstəliyi haqqındadır və qonağımız Baku Medical Plaza'nın beyin və sinir cərrahı uzmanı Dr. Tural Rəhimlidir. Əgər suallarınız varsa proqramımız canlı yayımlanır. 404-31-10 nömrəsinə zəng edib canlı yayımda Tural doktora suallarınızı verə bilərsiniz. Həmçinin Həkim Altxətəşi Instagram səhifəmizdə də suallarınızı yazıb göndərə bilərsiniz. Əməliyyatdan sonra əsas nələrə diqqət olunmalıdır? Yəni, belə deyim də, öncə bu xüsusi odaqlandığımız xəstəlikdən danışırıqsa, bir çox adamlar, məsələn, Azərbaycan cəmiyyətində, düzdür, epilepsi xəstələr artıq həyatından, belə deyək də, bu xəstəlikli həyat tərzindən o qədər bezmiş olurlar ki, onların bir çoxu tərəddüd etmədən əməliyyata razılıq verirlər ki, elə də olması lazımdır, amma bəzi xəstə kontingenti də vardır ki, məsələn, əməliyyat olmaqdan ciddi şəkildə qorxurlar, düzdür, əməliyyatın riskləri var təbii ki, amma xilas bundadırsa, əməliyyat olması təbii ki, fayda belə deyim də, əyləncə üçün bir əməliyyatı etmirik sonuçta. Bu insanlar əməliyyatdan qabaq, belə deyək də, epilepsi tərəfini bir kənara qoyuruq. Normal bir insan idisə, əməliyyatdan sonra da eyni şəkildə həyatını davam elətdirir. Yəni, bu insanın əməliyyatdan sonra hər hansı bir məhdudiyyatı olmur. Hətta bu qıc olmaları tamamilə keçdiyi üçün əksəriyyətində 95% kimi bir rəqəm var ortada. Bu insanların, deyin edirəm, bu məsləki problemləri qalxır ortadan, yəni istər maşın sürürsə, sürücülüyünə davam etdirə bilər. Mən bir də vurgulamışdım, belə deyək də, olan bir şeydən, yəni bir qaynaqçı idi, adam məsləyini buraxırdı buna görə. Amma, yəni ki, 35-40 yaşında bu insan təzə məslək edinə bilməz, o məsləyinə davam edə bilər misal üçün. Dolayısıyla artıq bir həyat planlaması xəstəlik üzərində olmadığı üçün ciddi bir əngəli yoxdur və tamamilə normal şəkildə həyatını davam edir. İlk əməliyyatdan, yəni rutin əməliyyatdan çıxan bir insan 10-15 günlük bir periodda nəyə diqqət etməlidirsə, bu insanlar da sadəcə və sadəcə ona diqqət edir. Bir xüsus vardır, ona da vurğu etmək istərdim, çünki rastlaşırıq onu. Əməliyyat bitər-bitməz xəstələrin əksəriyyəti, məsələn, əvvəl içdikləri üçlü, ikili dərman müalicəsini özləri öz başına kəsirlər, bu doğru deyil. Bunlar zaman içərisində 3 aya, 6 aya, bəlkə 9 ay içərisində yavaş-yavaş azaldılaraq kəsilir. Çünki artıq vücud epilepsi bir bariyeri var deyirik. O qədər düşmüş olur ki, yəni istər ocaq olmasa belə, dərmanların kəsilməsi belə o qıc olmanı tətikləyə bilir. Dolayısıyla tək diqqət etmələri gərəkən nevropatologlara bu dərmanları kəsmədən, azaltmadan öz başına bunları azaldıb kəsməmələri lazımdır. Biz əməliyyatın yaşı barəsində çox vaxt təbii ki, qeyd etdik ki, uşaq yaşında, gənc yaşında rast gəlinir epilepsiya xəstəliyinə. Yaşı haqqında, əməliyyatı göstərişdə yaş məhdudiyyəti varmı?
Yox, təbii ki, yaş məhdudiyyəti yoxdur. Hansı yaşda çıxırsa, o yaşda əməliyyat edirik. Amma əksəriyyəti uşaqlar olur və gənclərdə daha çox rast gəlinir. Bəzən, belə deyək də, inkişaf etməmiş toplumlarda daha çox görsənir. Sosioekonomik düzeyi düşük olan biraz təbəqədə bu xəstəliklər daha iləri yaşda rastlana bilər. Amma bu, o yaşda başlamaz. Yəni, epilepsi adətən 20 yaşların altında başlayar. Bu xəstələr sadəcə 10 ildir, 20 ildir dərman müalicəsi alır və bunun doğru olduğuna düşünür. Bir şəkildə əməliyyatdan belə deyək də, yana olmadığı üçün dərman müalicəsini artırır. Yəni, və yaxud, məsələn, o gec yaşlarda da rast gəlinə bilir. Amma daha çox uşaq və cavanlarda rast gəlinəmir xəstəlikdir epilepsi. Heç bir yaş məhdudiyyəti yoxdur, qeyd etdiniz. Ümumiyyətlə, epilepsiya xəstəliyində nələrə diqqət olunmalıdır və yaxud da bir də nələrdən sonra yaranan, hansı travmalardan sonra beyin travmalarından sonra yaranan epilepsiya xəstəliyi haqqında da bir məlumat verəmiz. Beyin travmalarından sonra yaranan epilepsiya o fərqli bir şeydir. O da epilepsidir təbii ki. O travma gündəlik belə mövcud cəmiyyətimizdə yüksək yer tutan bir şeydir. Amma travmadan sonra yaranan epilepsi o biraz beyində belə deyək də, o ikincili bir əmələ gəlmiş ocaqdır. Beynin o hissəsi zədə görür, qan yığılır, kontuziyona uğruyur bir şəkildə. Orada ensefalomalazik dediyimiz artıq funksionallığını itirmiş, amma hələ də, belə deyək də, mövcudluğunu göstərən bir toxuma olduğu üçün, belə deyək də, lazımsız bir toxuma qaldığı üçün oradan sürekli impulslar verir, belə deyək də, qıcolma verir. Dolayısıyla bu da epilepsiyaya səbəb olur. Bu da yəni, lezyonel tip epilepsi deməyək də, amma bu ensefalomalazik sahənin götürülməsi də epilepsiyanın çözümünə gətirə bilir yəni. Mən qeyd etdim nələrə diqqət olunmalıdır. Məsələn, qeyd edək ki, yuxu rejiminə, spirtli içkilərin qəbulunu bu insanlar necə diqqət eləməlidir? Təbii ki, yəni belə deyək də, spirtli içki qəbulunu hər hansı bir həkim olaraq kimsə tövsiyə etməz təbii ki. Epilepsi xəstələri bunlara özəlliklə diqqət eləməlidir. Epilepsi xəstələrinin keton dieti deyilən bir şey vardır. Yəni bunlar bəzən əməliyyatdan sonraki dönəmdə də buna uymaları gərəkir. Dolayısıyla bu dietə ən azından qida rasionuna ciddi şəkildə fikir vermələri gərəkir. Bəzi epilepsi xəstələri var, yenə bayaq qeyd etdiyim kimi, əməliyyat olmur. Yəni, əməliyyat olsa belə palliativ məqsədən olur. Yəni, gündə bir 20-30 qıcolma keçirən xəstənin qıcolmalarını sayını azaldırıq, tam keçirə bilməsək də. Bu insanlar buna xüsusi diqqət etməlidirlər. Bu dietdən, belə deyək də, faydalanmalıdırlar. Başqa epilepsiyanı tətikləyən bir sürü şeylər vardır. Məsələn, gür işıq, yanıb sönən işıq, bilməm. Ciddi şəkildə stres epilepsiyanı tətikləyə bilər, yorğunluq, yuxu rejimi, xəstə var məsələn mövcud. Bu insanın həyatı, belə deyək də, bir sürü xarici ölkələrə səyahətlə keçir. Bu ciddi stresdir, yuxu rejiminin itməsidir. Bunlar epilepsiyanı ciddi şəkildə tətikləmiş olur. Dolayısıyla ən çox diqqət etməsi gərəkdikləri şey stressiz həyatdır, düzənli həyat tərzidir. Və bir də ki, qida rasionudur. Bizim tamaşaçılarımızın da sualları var ki, beyində, baş beyində olan bəd xəstəlik iş nəticəsində də yarana bilərmi epilepsiya xəstəliyi? Bu zaman necə yanaşma tərzi dəyişir? O çox, orada artıq belə deyək də, nevropatologların işi çox da olmur. Bu, epilepsi xəstəliyi sayılır. Bu, burada epilepsi artıq bir simptom kimi bir özə verir özünü. Çünki buradakı səbəb, belə deyək də... Altda yatan digər bir səbəb var. Təbii ki, yəni, burada altda yatan bir şiş olduğu üçün yəni orada dərman müalicəsinə falan başvurmuruq. Deyək ki, o xəstən əməliyyatı uyğundursa təbii ki, əməliyyat qərarı alınır və o işin çıxarılması yönündə bu şəkildə davam edilir yəni. Epilepsik tutmaların sayından asılı olaraq əməliyyatı göstəriş necə dəyişir? Yəni, epileptik tutmanın sayından asılı olaraq belə deyək, yaxşı sual əslində, belə deyim də, bir epilepsi xəstəsi, bir epilepsi cərrahisində namizəd olan bir şəxs əslində əməliyyata o şəkildə qərar verir ki, bu insanın gündəlik həyatında o qədər çox qıcolma sayı olur ki, bu insan, belə deyək də, normal bir həyat, az öncə dediyim kimi, düzənləyə bilmir, planlaya bilmir. Dolayısıyla bu insan əməliyyata müraciət edir. Bəzən olur ki, məsələn, bu, işte, bilməm, hər halda çıxışlarımızdan görürlər, epilepsi xəstələr, mənim də epilepsiyam var deyə gəlirlər. Hekayəsinə dinlədikdə, məsələn, il ərzində iki dəfə qıcolması olan bir insanda məndə əməliyyat ola bilərəmmi deyə soruşur. Yəni, əməliyyat ola bilərsən də, tutaq ki, altda bir problem var, deyək ki, altda lap mezial temporal skleroz var, girey ocağı çıxardıq. Amma ildə iki dəfə tutan bir qıcolma üçün bu dəyərmi? Yəni, maddiyyatı bir kənara bıraxaq.
riski bir kənara bıraxaq. İldə iki dəfə bayılması olan, ildə iki dəfə ciddi bir baş ağrısı olan bir insan kimi, yəni ildə iki dəfə bir növbət keçirən bir insanın da, tutaq ki, növbətdə 10 dəqiqə keçmir, növbətdə 1 dəqiqə, 2 dəqiqə maksimum sürər. Yəni, ildə iki dəfə, 2 dəqiqəlik bir şey üçün özünü əməliyyat altına atan yəni ki, bir insan özü düşünsün, yəni dəyərmi buna? Biz normaldə ona əməliyyat qərarı vermərik ki, vermirik də. Dolayısıyla, güc olmasaydı, təbii ki, güc olmasaydı, ciddi olmasa da, amma bu mənada ciddi bir əhəmiyyət kəsb edir bizim verəcəyimiz qərarda. Və ildə iki dəfə olan bu epilepsi tutmanın heç bir fəsadı yoxdur. Yəni, fəsadı ola bilər təbii ki, amma yenə deyirəm ki, kar, zarar, yəni sonuçta bir beyin əməliyyatı olur insan. Təbii ki. Biz bunu, yenə deyirəm, o xəstənin ehtiyacından eləyirik. Yəni, ildə iki dəfə və yaxud ildə bir dəfə olsun, ildə üç dəfə olsun, çox olmayan, bunun sosial həyatını ciddi şəkildə etkiləməyən bir şey üçün bu əməliyyatı etmənin yəni, çox da anlamlı bulmuruq. Və yaxud həmin xəstə təbii ki, nəzarət altında saxlayırsınız, tutmaların sayı artırsa, o zaman artıq əməliyyatı. Yəni, təbii ki, dediyimiz, məsələn, o stresssiz həyat, işte, düzənli bir həyat tərzi, qida rasionu, bunlar belə o ildə iki dəfəki tutmalarını belə azalda bilər və yaxud sıradan çıxarda bilər. Yəni, düzgün həyat tərzi tutmaların sayını azalda bilər. Təbii ki. Bizim beş sıra tamaşaçılarımız, yenə də indi qoşulan tamaşaçılarımız var. Həqiqətən də maarifləndirməyə ehtiyac var ki, epilepsiya xəstəliyi əslində nə deməkdir? Mən istəyərdim, bir də təbii ki, siz qeyd etdiniz ki, dünyada bir çox insana da rast gəlinir. Hətta şikayətsiz belə keçə bilir. Adi gözün insanın dalması belə epileptik tutma sayıla bilər əslində. Yəni. Mən istəyərdim, bizim tamaşaçılarımız üçün bir daha aydın izah eləyəsiniz. Əslində, epilepsiya xəstəliyinin hansı şikayətləri olur, hansı nə deməkdir əslində? Yəni, sırf maarifləndirici şeydən danışsaq, o bilgi verim, bir başqa bir xüsusiyyə də toxunacağım. Ya epilepsi bir insanı, məsələn, cəmiyyətdə biz necə görə bilərik? Bir insan artıq özünə, belə deyək də, qeyri-iradi hərəkətlər edirsə, yəni hər zaman deyil, amma altda epilepsi olma ehtimalı çox yüksəkdir. Bir insan cəmiyyət içərisində küçədə yıxılıb yerdə çırpınırsa, bu epilepsi ola bilər. Yəni, bir şəkildə ona kömək lazımdır. Mən epilepsinin ilkin yardımından demək istəyərdim. Çünki bir çox hallarda biz rastlaşmışıq bunu. Yəni, hər kəs rastlaşıb bəlkə də bundan. Qıc olması olan bir insana ilkin yardım hələ də bizim cəmiyyətdə çox ciddi mənada problem yaradır. Hələ də o insanların ağzında çəngəl bıçaq soxan insanlar var. Barmağını soxub özünə zərər verən insanlar var. Mən ilk belə deyək də vurgulamaq istədiyim şey bu ola bilər ki, bu insanlara elə biləcəyiniz çox bəsit bir yardım vardır. Bu insanı sağ yan üstədən çevirib, ətrafındakı insanları azad edib, yaxşı havaya çıxartmaqdır və təbii ki, sonrasında təcili yardım varsa onu çağırmaqdır. Yəni, qətiyyən və qətiyyən bu insanların ağzına barmaq, çəngəl, bıçaq, qaşıq soxub dilini tutmaq lazım deyil. O dil heç yerə qaçası deyil, yəni dil olduğu yerdə duracaqdır. Çox gözəl bir mesaj oldu həqiqətən və o insanları xilas etdiklərini belə düşünürlər həmin insanlar. Yəni, xilasdan çox daha çox zərər verirlər. Bir sürü epilepsi xəstələri var, dişləri artıq bərbat halda gəlirlər. Nəticədə, yəni o dırnaq arası dediyimiz ilkin yardımdır. Çox gözəl oldu əslində bu mövzuya toxumamız və mən istəyərdim bir daha biz tamaşaçılarımıza əməliyyatda göstərişlər haqqında bizim suallarımız çoxdur. Nə zaman artıq məhz hansı növlərindən asılı olaraq əməliyyatla tamamilə epilepsiya xəstəliyini aradan qaldırmaq yəni, mümkündür? Yəni, çobucca belə deyim də, bir epilepsiya xəstəsi gəldi, biz kimləri əməliyyat eləyə bilərik? Bir epilepsiya xəstəsinin rutin izləyə biləcəyi yol və əməliyyata götürə biləcəyi bir yolu deyim. Bir insanın ciddi mənada həyatını əngəlləyən epilepsi, qıc olma sayısı varsa, bu insan nevropatologa müraciət edir. İlk addım budur. Nevropatolog müayinə etdi, bu insanda epilepsi diaqnozu qoyuldu və epilepsiya, məsələn də tutaq ki, cərrahiyyə bir namizad olaraq gördü bunu. İlk bir müəyyən müddət bu xəstəni izləyir, dərman müalicəsi başlayır. Dərman müalicəsinə cavabı baxır. Məsələn, cavab var elə xəstələr, tutaq ki, o dediyimiz ocaq varsa belə. Dərman müalicəsi ilə tam remissiyaya gələn xəstə belə vardır. Dolayısıyla dərman müalicəsi başlanır. Doğru dərman və doğru dozada titriləndikdən sonra o dərman müalicəsinə cavabı gözləyirik. Cavabdan belə deyək də, cavab neqativ olarsa, pis bir yanıt alarsa, qıc olmalar hələ də şiddətlənərsə və daha da artmalı gedərsə, bu insanlar məsələn o dönəm içərisində EEG-si çəkilmiş olar. Bu insana görüntüləmə olar, yəni MRT çəkilmiş olar. Bütün bunlar üst-üstə alındıqdan sonra yekun olaraq bir nevropatolog, bir radioloq və bir beyin cərrahı oturub müzakirə eləyər ki, həqiqətən burada bir ocaq var, bu da xəstənin, belə deyək də, əməliyyatı artıq göstərişi var. Yəni, bütün bunlardan sonra əməliyyatı alırıq.
nevropatoloq müayinəsində olmamış bir insana epilepsi qərarı verilməz. Görüntüləməsi olmayan bir insana əməliyyat qərarı verilməz. EEG-si doğru bir mərkəzdə çəkilmədən yaxşı bir belə deyək də epileptoloq tərəfindən yorumlanmayan bir xəstə əməliyyata alına bilməz. Tural doktor, bizim son bir telefon zəngimiz var qəbul edək. Sevil xanım, buyurun. Doktor, salamım var. Salamlayıram sizləri. Salam, buyurun. Doktora sualım var. Mənim oğlumun 14 yaş olanda epilepsiya tutuldu. Epilepsiya nevrolojide buna qoydular tibbi qız olma. İndi 16 yaşında da hal-hazırda tamam olub. Amma uşaqda tutur, tutmalar, sutka əzdə 3 dəfə də tutma olur. Amma çox narahatam. Yəni bu dərmanlarını da içir dayandırmadan 800 dərman içir səhər axşamı. Amma iynəsini də vurulur. Bu nədən tutur, bilmirəm. Bu təşəkkürlər Sevil xanım. Təşəkkürlər sağlığınıza görə. Febril qıcolma diaqnozu qoyulub, amma davam edir. Yəni, febril qıcolmaların hamısı keçəcəkdir deyil təbii ki. Febril, bəlkə də o febril qıcolma dediyimiz əslində epilepsinin bir başlanğıcı olub. Febril qıcolmaların əksəriyyəti keçər, amma qalıcı olaraq epilepsi xəstəliyinə də dönə bilər təbii ki. Əgər bu zaman zərfində xəstəlik keçməyibsə və artıq qızdırma olmadığı bir periodda da epilepsi, yəni qıcolma tutmaları var isə, bu xəstələr demək ki, epilepsi vardır. Yəni, bu xəstənin də təkrar olmasın, amma bu periodlardan keçməsi lazımdır. Bir nevropatoloq, epileptoloq tərəfindən müayinə olunub. Artıq epilepsinin dərmanlama müalicə olunması lazımdır. Onu o nevropatoloq ilk addımla qərar verəcək. Adı üstündə dərmana rezistent epilepsiyadırsa, artıq o zaman da biz devreye girib, əməliyyatda olub-olmadığının qərarını verə bilərik. Amma 16 yaşı var və qıcolmaları qızdırmasız dönəmdə də davam edirsə, bu artıq febril konvulsiyon olaraq qəbul edilmir, bu epilepsi xəstəliyi olaraq qəbul olunur. Müayinə araşdırılır, artıq əməliyyatda göstərilir, müalicəmi düzgün həkim mütəxəssis tərəfindən təyin olunmalıdır. Çox təşəkkür edirik, Tural doktor, gəldiyiniz üçün, məlumatlarınız üçün yenə gözləyici istəyirəm. Və əziz tamaşaçılarımız, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, qonağımız Baku Medical Plaza'nın beyin və sinir cərrahı uzman doktor Tural Rəhimli idi. Xəzərin sahilində həyat var. Sağlamlığını düşünənlər, həkim məsləhətinə ehtiyac duyanlar üçün bu sahildə həkim işi var. Doğru bildiyimiz yanlışları öyrənmək, ağlınızdakı suallara cavab tapmaq üçün həkimlərimiz sizi gözləyir. Həkim işi, həftə içi hər gün 13:25-də Xəzərdə.